Əgər son vaxtlar sizin də əlinizdən termometr və qızdırma salcı dərmanlar düşmürsə, ekrana yaxın əyləşin. Çünki həkim deyində bugün son vaxtların aktual mövzularından biri olan qızdırma haqqında danışacağıq. Bu mövzunu uzman həkim Kamil Şərifovla müzakirə edəcəyik. Mən uzman neonatolog Kamil Şərifov 2006-cı ildə Tibb Universitetini Bakıda bitirdim. 2011-2016-cı illərdə Marmara Universitetində uşaq xəstəlikləri uzmanlığı ixtisası aldım. Ondan sonra bir müddət İstanbulda uşaq xəstəlikləri uzmanı olaraq fəaliyyət göstərdim. 2017-2020-ci ildə Marmara Universitetində neonatologiya və riskli uşaq izləmi üzrə ikinci bir uzmanlıq təhsili, yandal uzmanlıq təhsili aldım. Hal-hazırda Liv Bonadea Hospitalda neonatologiya şöbəsində məsul həkim olaraq çalışıram. Eyni zamanda günlük müəyyən saatlərdə poliklinik xidməti də verirəm. Kamil Həkim, bugün biz sizinlə gündəmin ən aktual mövzulardan biri olan qızdırma haqqında söhbət aparacaq. Öncə istərdim, sual gəlsin ekrana. İlk sualımız belədir. Qızdırma hansı səbəblərdən yaranır? Yəni, uşağın temperaturu qalxıbsa, niyə qalxıb? Qızdırma bədənin bir yerində bir iltihab olduğunu göstərir. Bu bir infeksiya da ola bilər. Bir başqa iltihabi xəstəliklər, reumatizmal xəstəliklər ola bilər, onkoloji xəstəliklər ola bilər. Bir çox səbəbdən temperatur qalxa bilməkdədir. O zaman uşağı müalicə etmək üçün bu qızdırmanın yaranma səbəbini ilk öncə bilmək lazımdır, deyilmi? Çünki son vaxtlar bu qızdırma uşaqlar arasında çox geniş yayılıbdır. Bəlkə də hazırda biz izləyən tamaşaçılardan kiminsə övladında hazırda temperatur yüksəkliyi var. Əgər uşağın temperaturu qalxıbsa, valideyn nə etməlidir? Biz adətən bu kimi hallarda özümüz çarəsinə baxmağa çalışırıq. Həmən qızdırma salcı vasitələrdən istifadə edirik. Əslində, nə etməlidir valideyn? Uşağın burnaxır, asqırır, öskürür, boğaz ağrıyır ya da hər hansı bir qusması var, isalı var. Bu tərz, amma ümumi vəziyyəti yaxşıdır, aktivdir. Yiyir, içir, oynayır yaşıtları ilə, halsız, pasiv bir tərəfdə sakit durmayan bir uşaqdır. Və səbəbin bilirik də, üst tənəfis yollarında, alt tənəfis yollarında, mədə bağırsaq sistemində bir infeksiya var. Uyğun Türkçədə sıvı dəstəyi deyirlər də, uyğun hidrasiyanı, su içirsə, bəslənirsə, maye dəstəyini təmin eləyib, qızdırma düşürən dərmanlar istifadə oluna bilir. Amma bir şərtlə ki, uşaq halsız bitkin olmayacaq, qızdırmanın səbəbi yuxarıda saydığım şəkildə bilirik, səbəbin bilmədiyimiz bir qızdırma deyil. Səbəbin bildiyimiz tənəfüs yolu infeksiyalarında halsizlik, bitkinlik varsa həkimə getmək lazımdır. Əgər, ya da təngi nəfəslik varsa, bunlar yoxdursa, evdə qızdırma düşürən, burun təmizliyi bu tərz dərmanlar istifadə oluna bilər. Səbəbin bilmədiyimiz hər qızdırma, xaricən görünüşdə, illa həkim olmağa gərək yoxdur ki, burnun axıb, boğazın ağırmasa. Yəni, qızdırmadan başqa bir əlamət, yoxdursa, burada həkimə getmək lazımdır. Burada bir sidik yolu infeksiyasının, pielonefritin ya da bir meningitin olmayacağının garantisi yoxdur. Bunu da müəyyən etməkdən ötürü, əziz izləyicilər, mütləq şəkildə bir həkim müayinəsindən keçmək lazımdır. Yəni, əgər səbəbini bilmədiyiniz bir qızdırmadırsa, həkimizin də qeyd etdiyi başqa bir əlamət yoxdursa qızdırmadan başqa, demək ki, altda yatan başqa bir səbəblər ola bilər, mütləq şəkildə həkim müayinəsindən keçmək lazımdır. Bu mövzu ilə bağlı biz elə Bakı sakinləri arasında bir sorğu keçirdik. Onlardan soruşduq ki, sizcə qızdırma hansı səbəblərdən yarana bilər? Həkim olaraq siz bunu izah etdiniz, görək vətəndaşlarımız nə düşünür? Soyuq su içməkdən var ojna. Əllərini yumalıdırlar tez-tez və hava damcı yolu ilə yaxın təmasda olanda əlbəttə ki, bir-birlərini xəstələndirirlər. Əsas da bu fəsillə bağlı viruslardan bağlı. Çox səbəblərdən. Bəlamız budur. İndiki bəlamız budur. Evdə nəvələr də var. Körpələri olanlara da deyirəm. Hamı da qəşən bilsin. Elə qızım qidalardan, anlaşılmaz tabletkalar atılmaqdan, xüsusilə bax indiki vaxtda, tabletkalardan, sonra anaların diqqətsizliyindən. Soyuq dəymədən yəqin ki. Qızdırma viruslarla qədər olur çox vaxt. Bir də soyuq qidalardan. İnfeksiyon qızdırmalardan danışırıq da, infeksiyalardan danışdığımızda infeksiyanın yayıla bilməsi üçün 3 dənə şərt var. 1. İnfeksiyanın qaynağı xəstə bir insan olması lazımdır. 2. Həssas bir insan olması lazımdır. 3. Keçmə yolu olması lazımdır. Bir neçə il bundan öncəsində COVID dönəmində məktəblər yox idi, qış aylarında heç bir uşaq xəstələnmədi.
Amma indi bütün uşaqlar hamısı influenza, üst alt tənəffüs sistemi xəstəlikləri, bir çox xəstəliklərlə poliklinikalara gəlirlər, gedirlər. İnanılmaz çoxdur. Yəni bu xəstəliksə qış aylarında. Yayda niyə bu qədər çox olmur? Yayda da fərqli xəstəliklər artır. Yəni həssas orqanizm, qaynaq və arada keçmə yolu. Bunlar olduğu müddətcə infeksiyalar bir şəkildə yoluxur. Sıradakı sual gəlsin ekrana. Qızdırma salıcı dərmanlardan necə istifadə etmək lazımdır düzgün qaydada? Çünki biz adətən toplum olaraq, yəni əksəriyyəti nəzərdə tuturam, qızdırma salıcı dərmanlardan istifadə etmək üçün hesab edirik ki, həkim ilə məsləhətləşməyə, həkimin tövsiyəsinə ehtiyac yoxdur. Gedirik aptekə, rahat bir şəkildə qızdırma salıcı vasitələrdən alırıq və istifadə edirik. Əslində necə olmalıdır? Yəni bu istifadənin də xüsusi bir göstərişi qaydası olmalıdırmı? İndi mən əslində sonlara doğru bu mövzuya cavab vermək istəyərdim. Ama mövzu açılmışkən başdan cavab verim mən sizə. İndi məsələ nədir? Bəli. Uşaq var 6 yaşında 17 kilo, uşaq var 6 yaşında 35 kilo. Və bizim əzacılar da çox güman ki, bizi izləyirlər. Biz bəzən atıram 250 mg 5 mililitrəsində olan dərmandan yazırıq uşağın kilosuna görə. Atıram sən bundan 1.5 ölçü qaşığı 7.5 mililitrə ver. Hesablayırsınız. Hesablayırsan kiloya görə, yazırsan və deyirsən ki, dərmanın bir təsir müddəti var. Atıram ki, 4-6 saat sonra nəsə bu bədəndən atılacaq. Təzədəndən bunu alman lazımdır xəstəliyin fiziologiyasına görə. O, temperatur düşmə müddətinə qədər bədən o xəstəliyi artıq türkçədə yenmə deyirlər. O dirənci qazanına qədər 2 gün, 3 gün bunu istifadə edəcəksən. Sağ olsun bizim bəzi əzacı dostlarımız ki, çox yaxın dostlarım İncimin, da var. İncimirik, küsmürük. 5 mililitrəsində 250 mg olan atıram bir dənə dərmanın temperatur düşürənin. Sən yazırsan bu 250 olandan da 7.5 mililitrə ver. Götürüb məsələn 120 mg ondan verir. 7.5 mililitrə ailə verir, temperatur düşmür. Bəli. Demək ki, uşağın kilosuna uyğun olmur. Haqlısınız. Onu qeyd edelim ki, bizi izləyən əzacılar inciməsinlər. Küsmürük, görə, dostluq. Bəli, dostluq, amma xahiş edirik sizə. Qızdırma salıcı üçün müraciət edən valideynləri pediatrlara yönəldin. Bizim valideynlərimiz çox zaman qızdırma salıcı, o məşhur bir neçə dərman var da, çox istifadə edirik. Onlara ciddi baxmırlar. Yəni açır, baxır ki, məsələn, 1 yaşa nə qədərdir, 2 yaşa nə qədərdir, çəkini nəzərə almadan verir. Bunun bir təhlükəsi ola bilərmi? Yəni, o miqdar aşıldığında, deyək ki, miqdar azdır, effekt vermir, qızdırma düşmür, deyilmi? Bu bir tərəfi. Bəs miqdar çox olarsa nə baş verə bilər? Miqdar çox olarsa iki dərman var. Biri qaraciyərə toksik təsir göstərir. Normal içi qutunun içində yazılan dozlar, məsələn, normalın bir qatı, bir qat yarımı qədər alma çox bu toksik dozlara səbəb olmaz. Daha yüksək dozlar, zəhərlənmələr daha çox bunlara səbəb olur. Digər bir dərman da mədəyə toxuna bilər, mədə qanaması da səbəb olur və bənzəri şikayətlərə səbəb ola bilir. Ona yəni, görə ona görə mümkün lazımdır. Olduğunca kiloya uyğun şəkildə istifadə etməkdə fayda var. Dozu sıradakı kaçmama. Sual gəlsin ekrana. Qızdırma düşmürsə nə etməli? Yəni, əgər ana o qeyd olunan dərmanları verdi, pediatrın da tövsiyə etdiyi dərmanları normal qaydada verdi, amma yenə qızdırma düşmür. Biz bilirik ki, o dərmanlarında müəyyən bir intervaldan bir vermək lazımdır, deyilmi? Deyək ki, dərmanı verib 2 saat keçib qızdırma düşmür. Ana nə etməlidir? İndi biz normalda, mən öz təcrübəmdə belə istifadə normalda edirəm. Normalda biz stresə normal düşürük, şərtlər. Onu təbii bir ki, kənara qoya. Təbii ki, özəllik, xüsusilə bəzi uşaqlar sudurğa keçirməyə meyilli olduğu üçün ailələr də qorxurlar, o an stres olur, qorxulur, bu olmasın deyə. Təbii ki, hamı qorxur yəni belə durumlarda bu işin xüsusilə içində. Xüsusilə də analar ana onu qeyd edeyim, bəli. Ana olunca, ana özü həkim olsa bilə, o da qorxur, hətta, panik olur. Təbii, uşaq həkim olunca o da qorxur. Çünki amma bir sudurğa keçirər, bir problem olur, onu istəmirlər. Bəli, buyurun. Amma mən hesab edirdim ki, əgər ana həkimdirsə daha rahatı və bəxtəfəri verirdim. Bəxtəfər deyirlər o zaman. Övladı qızdıran ana həkim oldu olmadı, eyni stres mi olur? Hamiləlik sürecindən keçən 9 ay hamilə olub, progesteron dediyimiz hormona məruz qalıb. Sonra da doğum eləmiş bir ananın, ya belə deyək də, o duyğuları hər zaman məntiqinin önünə keçər. Bu işin qayda qanunu budur. İnsan atalarda ana olunca, atalarda da belə olur. Atalarda o qədər olmur. Atalarda o qədər olmur. Çünki ata
Hamiləlik sürecin keçmir, o progesterona çok çok deyəndə məruz qalmır da, şey anlamında. Bu analığın duasındadır. O progesterona mesela ata daha görsüz bir uşaq xəst olur, ağır olur, qəza olur. Ata daha sakit davrana bilər. Soyuqqanlı ola bilər. Anadır. Çünki ananın canının bir parçasıdır. Ana öz bədənində böyüdübdür və o 9 ay boyunca da bu uşağın bütün hormonal dengesi, elektrolitleri, her şeyi bir-birindən keçib, bir-birindən təmasda olub. Atadan heç bir atadan mən də o qədər olmur ki. Ana fərqli bir şeydir bir təbii ki. Bir tərif olaraq kompliment olarak kabul edirim ve hazırda studiyamıza bir telefon zengi var. Bu elə bir həkimdir ki, elə analarla işləyir. Bir alo deyin, zəhmət olmasa. Alo deyin. Alo. Alo. Salam. Salam. Kolay gelsin. Teşekkürler. Tanımadınız. Gülüş tanış gelir mənə. Ha, Gülüş tanış gelir. O Gülüş'ten tanıdım. Necəsən ablam? Çok sağ olun. Siz necəsiniz? Şükür, şükür. Sağ olun. İyi yayınlar diliyorum. Teşekkürler. Keşfiyat şeyləmişsiniz. Salam İlhamə xanım. Necəsiniz? Salam, çok sağ olun. Siz necəsiniz? Kolay gəlsin. Teşekkür ederim. Çok sağ olun. Biz Kamil Həkimi pasiyentindən soruşduq. Maraqlıdır. Bir həkim həmkarı olarak siz Kamil Həkim haqqında nə deyərdiniz? Kamil doktor hakkında en güzel sözler söyleyebilirim. Yani Azerbaycanımızın ilk yeni doğan yandalışmanımızdı. Çok işinde sorumlu, mesuliyetli, güzel insan, güzel hakim. Yani ben Kamil doktorla işlemekten gurur duyuram. Daha önce de bir kolektifde çalışmıştık daha önceler. Hele Türkiye'den tanıyorum Kamil doktoru. Yani onun hakkında en güzel sözleri diyebilirim. Yani mühteşem hakim ve mühteşem insan. Yani gerçekten bunu bir arkadaş olarak demirəm, bunu bir profesyonel həkim kimi deyirəm ki, Kamil doktor bir harikadır. Yani ben 500 gram bebeği belə çok rahatlıkla doğurdum. Kamil doktora verə bilərəm ki, onu sağlıklı bir şekilde, təkəl olmadan, kusursuz bir şekilde aileye təslim edəcək. Yani ona o kadar güvənirəm. Teşekkür ederim. İlhamə doktor, sen ben elə təriflədin ki, ben dedim ki, görəsən kimden danışır. Həqiqətən o adam ben miyim? Şaşırdım. Bu arada mövzu açılmışken, ben de İlhamə doktorla əlaqədar bir dənə, mesela bana deseler ki, sen səhiyyə sistemində ciddi bir istirahat eləyəcəksin. Əlində de o suya belə qarmağa atırsan, qızıl balıq gəlir deyir, sənin 3 dənə arzu həyata keçirəcəm. Nə qayırıramsa bilirsiniz mi? Bunu tam səmimiyyətlə söyləyirəm. İlhamə doktorun 72 dənə klonunu düzəldərəm. Hər rayona birini göndərərəm. Sonra ikinci arzuya yenə onu eləyərəm, üçüncü yenə. İlhamə o qədər şeydir yani. Zəng elədiyinizə görə təşəkkür edirik və sizi də qonaq olaraq gözləyirik. Bu cür təqdimatdan sonra gələk layihəmizin qonağı siz olasınız. İnşallah, çox sağ olun. Sizə kolaylıqlar arzu edirəm, iyi yayınlar deyirəm. Təşəkkür edirik, çox sağ olun. Gərçəkdən gurur duyuram Kamil abi. Sağ olun, sağ olun İlhamə doktor. Sağ olun. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Gözləmirdiniz Kamil həkim. Mən necət gözləyirdim. Siz Nicat Həkimi gözləyirdiniz. Bu arada Nicat Həkimə də efirdən salam göndərək və həqiqətən dəyərli həkimlərimizdən biridir. Bəli, mən bilirdim ki, siz Nicat Həkimi gözləyirsiniz. Çünki hamı bilir ki, Nicat Həkimlə yaxın dostsunuz. Mən istədim başqa bir həkim olsun və elə Nicat Həkimi köməkliyi ilə tapmışıq İlhamə Həkimi də. Çox sağ olun. Bəli. Və mən istərdim söhbətin bu yerində sıradakı sorğunu izləyək. Buyurun. Biz vətəndaşlarımızdan soruşduq ki, əgər qızdırma düşmürsə nə etmək lazımdır? Vətəndaşlarımızın cavabını izləyək, sonra qısa olaraq bu haqda siz fikrinizi tamamlayarsınız. Ana onu qəşəng spirtlə, kamfurlu spirtlə yaxşı ovmalıdır. Ayaqlarını yaxşı vanna eləməlidir. Təbii ki, həkimə müraciət etməlidir. Çünki uşağı elə vəziyyətdə evdə saxlamaq düzgün deyil. Kira, yanmış kirasin deyərdilər. Onunla pamuğu dolayırdım ona, o saat boğazını silirdim. Və mən şahidiyəm, mən bir dəfə uşağıma dərman vermədim. Onunla da müalicə eləyirdim. Skoru çağırmaq. İlıq su, spirt davabit eləməklə müəyyən prosedurlar var da. Qol, dizlər spirtlənir və qızdırma asanlıqla düşür. Bu bizim Bakı sakinlərinin cavablarıdır. Bu fikirləri qeyd etdilər. Bir, spirtlə uşağı silmək lazımdır, vanna etmək lazımdır, həkimə müraciət etmək lazımdır, yanmış kerosinlə boğazını silmək lazımdır və ümumiyyətlə bir də boğazını silmək lazımdır. Yəni, bunlardan hansı doğrudur? Mən fikrimi söyləyim mi? Buyurun. Dəmri qızdırırsan, suya soxub soğudursan. Bəli.
bir cansız bir şey isidən də mexanik olarak soğuda bilirsin. Ama insan vücudu canlıdır ve o temperaturu öz istehsallayır. Yanan bir sobanın dəmirin üstüne su töküb dəmiri soğuda bilirsin. İçeride yanma devam elədiyi için 5 dakika sonra yine qıpqırmızı olacak, değil mi? Bizim birinci işimiz istehsalı durdurmaqdır. Temperatur iki durumda düşmez. Bir, uygun derman istifade edilmirsən, iki, kiloyu uygun derman istifade edilmirsən. Dediğim gibi 6 yaşında 16 kilo uşağı olabilir, 35 kilo olabilir. Buna uygun istifade edilmediği müddetçe düşmeyecek. Bəzən belə olur, gerçekten çok dirençli temperatur olur. Elə durumlarda atıram ki, A adlı dermandan kiloyu 15 mg'dan, 20 mg'dan verdin. Bir saat geçti, bir saat yine gözləməlisən. Hamı gözləyir ki, 10 dakika sonra temperatur düşsün istəyir, 15 dakika. Fizyolojiya aykırı, yani ters bir durumda. Böyle bir şey mümkün değil. Sistem bile taksa. Ne kadar gözleyek? Gidecek mədiyə, məsəl üçün deyirəm. Keçecek qana, istehsal duracak, isinmiş beden soyacak. En az bir saat geçer. Səbrimiz çatmır. Bir saat geçer, bir saatten evvel düşer. Yani bu bir saat müddətində soğuk yok, ılıq deyək de 35 derece. Mesela soğuğa soğurlar, titreme gelir, o yok. Üşütmeyecek şekilde. Yüngülvari ana damarlarının üstüne biraz ılık bir şey koyulabilir. Kesinlikle ve kesinlikle buz koyulmayacak. Buz koyulsan üşüyecek. Üşüdüğü için titreme gelecek. Temperatur daha çok artacak. Atıram sudurga geçirmeyeceği uşak sudurga geçirecek ki yüzlerle böyle durumlarla karşılaşırız. Ona göre prosesi düzgün yönetmek lazım. Bir kere. Spirt. Spirt dediğim spirt şey demek... az önce dediğim ki suya soktun neye soktun. Aha. Mexanik şeylerdi. Gəlin o zaman biz Kamil Həkim vətəndaşlarımızın istifadə etdiyi vasitələrə tək-tək münasibət bildirin. Birinci bəli. Növbədə spirtləmək olar mı? Dermanı verersen o bir saatte ben bir şey eləmirəm, oturup gözləmirəm diye tatmin olmak diye bir şey var ya. Səbrimiz çatmır. O bizi səbrimiz nəsə eləmək istəyirsənsə çox soğuk olmayacak şekilde bir yerine biraz spirt sürtersen faydası da olmaz, ziyanı da olmaz. En azından ruhen biz rahatlamış olarak psikolojik olarak rahatlayar o ki biz de nəsə elədik, boşda durmadı. O mənada olar, problem olmaz. Ama bir faydası yoxdur. Tartışılır faydası, aha, zararı olur mu? Tövsiyedir çok bir zararı da olur mu? Tövsiye edirsiniz mi? Dermanı ver gözde. Tövsiyem bu. Yani bir saat səbr etməliyik. Tabii. Ama size bir söz deyim. Uşaq qızdırdığı müddətdə o dəqiqələr günlər olur. Qızdırır, titriyir. Adamı ilə gəlir ki... Bir de sabah saat 4-5 olanda heç vaxt geçirmir. Bəli. Adamı ilə gəlir ki, uşaq qızdırdı, dərmanı verdin, gözləyə bilmirsən. Bir dəqiqə də bir gün kimi keçir. O da qala bir saat gözləyənə qədər analar bilmir başqa neynəsinlər. Ona görə bu cür vasitələrə əl atırlar. Onlar zərərli olmayan şeyler ananı psikolojik olarak rahatlattığı için uşağa zarar vermeyecek şeyler faydası olmasa bile evde atmosferi rahatlatır, gerginliği azalttığı için aslında ben ona negatif bakmıyorum. O zaman kendi tamamen ailenin, yani biz de bir aileyiz, sonuç olarak biz de bir atan olarak danışırız burada. Ailenin psikolojik rahatlanması uşağın müalicə müddətini birbaşa təsir edir. O zaman qəribə bir vəziyyət alınmır mı? Baxın, uşaq xəstədir. Uşağa kömək eləmək lazımdır. Uşağa dərman verir ana və bir saat gözləməyə səbri çatmır. Və bu zaman biz artıq düşünürük ki, anaya kömək eləyək ki, ana sakitləsin. Yəni, təbii, ananın sakitləşməsi. Hər şey burada bitər. Yəni, burada bəli, hər şey burada uşaq bitər. Qalır artıq ananı düşünürük ki, yəni, hətta uşağa zərər verməyən bir vasitələr varsa ana sakitləsin. Mən bir yeni doğancı olaraq, körpəni düşündüyüm qədər də ananı düşünmək məcburiyyətindəyim. Ananın psixologiyası yerində olmadığı müddətcə uşaq sağala bilməz. Bu qədər bəsit. Bir xanım qeyd etdi ki, yanmış kerosinlə uşaqlarımın boğazını olmaz, silirdim. Olmaz da, elə şeylər eləmir. Yaxşı, kerosin olmasın. Ümumiyyətlə, yodla, duzla da boğazı silirlər. Boğazı silməyin bir fəsad ola bilər mi? İndi mən ortalama bir 12 il oldu aşağı yuxarı. İstanbuldayım, bilirsiniz. Orada, universiteti burada bitirmişdim. Asistanla mord elədim, sonra pediatri uzmanı olarak bir müddət çalıştım, sonra pediatri neonatologiya yandal ixtisası aldım, sonra bir kısa süre Bakı'da çalıştım, tekrar orada çalıştım. Ben İstanbul'da, Türkiye'de belə bir şey görmedim. Avropada bilmirəm çox, ama bildiğim kadarıyla Avropada, Amerika'da da belə bir şey yoktu. Bize köhnədən, bizim uşaqlığımızdan da belə bir şey vardı. Benim şəxsi fikrimi sorsanız, orada çox mexanik olarak əlləmək, oradaki bakteriyanın, infeksiyanın qana keçməsinə, sepsisə, yayılmasına ya da indi belə deyim, mən başka bir misal vereyim daha sizə. Elimizde bir balaca bir dənə sivilcə çıxır, Azərbaycancası sivilcənin sızanaq mı deyirlər, səpki mi deyirlər, çıxır. Toxunmursan 3-5 gün öz-özünə iyiləşir, sağalıb keçir. Sıxırsan şişir, çibana dönür. Bəli. Bu da elədir. Sən o boğaz şişmiş bademciyin üzərinin, boğazın üzərinin, tonsilin üzərini hər dəfə belə sürtdüyündə mexanik olaraq orada zədələyirsən, inflamasiyanı, iltihabı tetikləmiş olursan, bu da dolayısıyla apse olmayacaq yerdə apse olur, sonra da onu boşaltmaq məcburiyyətində qalırsan ki...
tövsiyə edirsiniz? Məntiq olaraq belədir. Yəni bu mən yox, tibb bilim tövsiyə eləmir. Yəni mən biz sadəcə bilimin öyrəndiklərimizi, kitabdan oxuduqlarımızı, yəni öyrəndiklərimizi, təcrübələrimizi paylaşırıq. Yəni tibbin bir nümayəndəsi olaraq tövsiyə edirsiniz, deyilmi? Biz sizin pasiyentlərinizdən biri ilə tanış olduq və gəldik elə sizin işlədiyiniz klinikada da bir çəkiliş apardıq. İstərdim hazırda bizim rejissorumuz həmin sujeti yayımlasın. Bir gəz deyək. Kamil həkimimiz Nihatın, nə deyim, qoruyucusudur. Həkim söz var, qoruyucusu onu həyata yenidən gətirənidir. Bir həkimin ən böyük hədəfi uşağı sağaldaraq evə göndərməkdir. Nəvəm Allahverdiyev Nihat Nicatoğlu 2022-ci il mayın 5-də Gəncə şəhərində anadan olub. 3 kilo 700 çəki ilə sağlam halda doğulub. 3 ayından qızdırmalar başladı. Rayonda müalicə başlanır temperatur olduğu üçün. Orada boğaz infeksiyası diaqnozu alır. Müalicə başlanır, temperatur davam etməsi üzərinə Bakıya gəlirlər. Bakıda bir neçə mərkəzdə olur, bəzi müayinələr olunur. Çox müxtəlif diaqnozlar qoyurdular da. Səbəbsiz deyirdilər, qızdırmadı bu, düzələr bir yaşınadan bir müalicə yazırdı, eləyirdik. Qızdırma düşürdü, yenə bir həftə, 10 gün yenə qızdırma qalxırdı. Uşaq nə gecə günü sakit durmur, sarıyır, ağlayır, yemir, uşaq yemir. Bu zamandan etibarən uşağın nevrolojik inkişafında bir gerilmə başlayır. Ara-ara temperaturu olur, hətta gedərək bəslənməməyə başlayır. Uşağımız o vəziyyətdə biz həkim axtarırdıq. Kamil Şərifovu biz internetdə axtarıb tapmışıq. Mənə Instagramdan ailə yazdı, mən bir neçə ay öncəsində, mən bir uşaq xəstəlikləri uzmanının görməsi gərəkdiyini, bəzi analizlərin olması gərəkdiyini, müayinəyə görə qərar verilməsi gərəkdiyini söylədim. Gəldik Kamil Şərifovun üstündə dayandıq. Bax ki, biz mütləq bu həkimə gəlməliyik. Çox şükür də yanılmamışıq. Çox şükür. İnanın ki, çox şükür ki, yanılmamışıq. Ürəyimə damdakı budur. Həqiqətən də biz bundan başlasaq, biz ürək açan bir şeylər olacaq. İnandıq hər şeyə. Biz xəstəni yatırdıq. Qanından kültür aldıq, yəni əkdirdik, sidiyindən kültür alıb əkdirdik, onurğa beyin mayesindən gərəkli analizlər göndərildi və müalicəsi başlandı. Artıq müalicənin 4-cü günündəyik, uşağa meningit sepsis, qan infeksiyası və meningit diaqnozu qoyduq. 5 gündür biz buradayıq. Biz gəldiyimizdən 2-ci günündən o cür ağır fəsadlarla gəldiyimizdən 2-ci günündən demək olar ki, çox böyük düzəlişlər oldu, irəliləyişlər oldu. O disiplinin yüngül əlamətləri var idi, qıcılmalar var idi, adi vaxtda, bax belə uzananda. Onlara tən keçib bu uşaqda. Gələndə o qədər zarıyırdı ki, bu uşaq. Çox zarıyırdı, çox. Sakitliyi belə yox idi uşağın. Ona tən keçdi ikinci günün axşamından. İndi sakit görürsünüz, bax belə uzanıb. Bizə nə lazımdır? Uşaq normal heç olmasa müalicə alana tan, uşaqdan o səslər gəlməsin. Hal-hazırda müalicənin 4-cü günündədir. Bu uzun müddət uşaq meningit olduğu üçün bəzi ağırlaşmalar vardı. Onunla da əlaqədar müalicələr olundu. Yatışla müqayisədə uşağın kliniyində ailənin də söylədiyi kimi ciddi bir yaxşılaşma var. 4-5 ayda ailə uşağın doğru dürüst bəslənmədiyini, əmmək istəmədiyini söylüyordu. Amma artıq biberonu ağzından alarkən uşaq ağlayır, yemək istəyir. Artıq yavaş-yavaş göz hərəkətləri aktivləşdi. Əlin, ayaqların əvvəl özünü sıxırdı, çox rahat durmurdu uşaq. Amma artıq o əzələ tonusu dediyimiz şeydə də ciddi bir azalma var. Hissiyat yox idi uşaqda. Yemək yox idi uşaqda, yemirdi. Gələndə həkimimiz baxan kimi bu uşağa zont qoydu o dəqiqədə. Yemək bacarığını tam itirmişdi uşaq. Zontu çıxardandan sonra uşaq başladı. Dediyi miqdarda daji idi bu uşaq. Siz inanırsınız? Dedi 60 qramatan bu uşaq yeməlidir. O anda hiss elədim ki, düzgün həkimdəyim. Mənim uşağımın müalicəsi düz keçir, düz yerdəyim. Uşağım nəvəm düzələcək, o qədər inamım var idi. Bayaqdan əlim əsmirdi, görsünüz, əlim də əsir. Çox idi,
O çatdırılası bir şey deyil xanım ki, mən deyə bilərəm ki, çox sevindim, ağladım. Amma o hissiyat, o sevinç bir başqa bir şeydir. Çünki bu, böyük adamların sevinci başqa bir şey olur. Körpələrdə bir başqa olur, Könül xanım, bir başqa olur. Qurban oğlum, abələm, ağıllı oğlumu, can. Ay can, can. Hissəliyirsən, qardan oğlum. Bir həkimin ən böyük hədəfi uşağı sağaldaraq evə göndərməkdir. Ailənin də hədəfi sağlam uşaq sahibi olmaqdır. Burada ən böyük problem bəzən həkimin ailəyə güvəni, ailənin həkimə güvəninin olmaması və nəticədə ortaq amacın olmamasıdır. Həm ailənin, həm bizim bir amacımız var, bir məqsədimiz var, ailəyə sağlıqlı uşaq vermək. Kamil doktora hələ birinci gündə, hələ 5 gündür buradayıq. Bilmirəm nə deyim ki, sağlığımı deyim, sağ ol, yox, o hissiyatlarımı nətəri Kamil doktora çatdırım ki, doktor, siz bizə nə yaşatmışsınız, bir onu bizim içərimizdəki ürəyimiz bilir, hissiyatlarımız bilir. 100% mən inanıram ki, Nihat sağlayacaq. 100 yox, 150%. Mənim gözəl həkimim, mənim gözəl Kamil həkimim, bizim Nihat axıratan müalicə olunub, tam ayağa qalxacaq yəqin ki. Allahın köməkliyindən hər şeyin yaxşı olması üçün biz əlimizdən gələn hər şeyi necə ki indiyə qədər elədik, bundan sonra da davam edəcək. Bəli, inşallah doktor, gözəl həkimim mən, həqiqətən. Qadına var doktorum. Siz mənim apa, az qala oğlum yiyin, kimisiniz? Çox sağ olun. Çox sağ olun, həqiqətən doktor. Allah utandırmasın. Çox sağ olun doktor. Bir jurnalist olaraq, bir ana olaraq sizə təşəkkür edirəm. Bu sujetlə biz nə demək istədik? Əgər övladınızda bir qızdırma varsa, bu qızdırmanın bir səbəbini tapa bilmirsinizsə, əziz bizim izləyicilərimiz, əziz analar, mütləq şəkildə bir mütəxəssisə müraciət edin. Və övladınızın gələcəyini yalnız və yalnız mütəxəssis həkimlərə əmanət edin. Burada iki dənə önəmli şey var. Birincisi, uyğun mütəxəssisə getmək lazımdır. Bəli. Məsələn, bəzən bizə də gəlirlər. Ortopedik sorunu var. Doğru. Doğru, uyğun. Bəli. Xəstəliyə uyğun mütəxəssisə. Ortopedik sorunu var. Doktor, sən buz çıxığını anlatmısan, mən bir pediatrist gözü ilə buz çıxığını anladıram. Öyle bir problemin varsa, yaxşı bir ortopedistə gedəcəksən. Nevrolojik problemlər onların önlənməsi ilə anlatıram. Xəstə nevrolojik problemi olan xəstələr bizə gəlir. Oysa ki, mənə yox, uşaq nevroloquna getməsi lazımdır. Uyğun bunu, bu mükəmməl bu işi bilən bir nevroloqa. Fizik tədavi gərəkdirən bir şeyləri, önləmlər bunları eləyin deyə anlatıram. Xəstə gəlir mənə, bunun mənə yox. Ya da başqa bir uşaq xəstəlikləri uzmanının onun için getməməsi lazımdır. Bizim dərdimiz xəstə ya da pasiyent bizə gəlsin deyil, xəstə düzgün adama getsin. Zaten nevrolojik problemi olan xəstə nevroloğa getməsi gərəkir. O gün bir dənə hemotolojik problemli bir xəstəyə müdaxil edir. O zaman həkimlər özləri də xəstəni başqa doğru həkimlərə yönəltməlidir. Təbii. Yəni sənin ixtisas sahən deyilsə, mesaj çıxmasın. Kamil doktor atıram ki, beyninə su toplanan ya da başqa bir şey olan xəstəni izləm. Onu mən tək yönəltmirəm, nevroloq izləyir. O deyərəm bir də bir mənim kontrolumdan çox nevroloqun beyin cərrahının kontrolunda olması. Biz sadəcə onun pediatrik izləmi ilkin diaqnozu biz qoyarıq. Bu çıxığın diaqnozu mən qoyaram, müalicəsini ortopedist həyata keçirir. Ya da bənzəri durumların atıram ki, bir çox mövzu var ki, pediatristin işi diaqnozu qoymaqdır. İkinci, çox güman ki, siz, mən bir mövzu, temperatur olan uşaqlarda temperaturun səbəbini tapmaq lazımdır. Çox təəssüf ki, boğazı şişməyibdir, öskürmə, asqırmır, burnu axmır. Tamam, bəzi viruslarda 6-cı xəstəlik, bənzəri şeylər də belə temperatura səbəb ola bilir. Amma altından bir sidik yolu infeksiyası da çıxa bilir. Bir boğaz infeksiyonu, bir qribal infeksiyonu müalicə eləsən nə olur, eləməzsən nə olur, köbut bir şəkildə deyirəm. Amma bir böyrək infeksiyası müalicə eləməsən, böyrək yetməzliyinə gedər, bu uşaq dializə gedər. Bir də ən önəmli bir şey söyləyəcəm. Onurqa beyin mayesinin alınması. Bəli. Mən həkim olaraq iki cürə danışa bilərəm. Riskləri bilirəm, hamı bilir. Bunu da bilirəm. Səbəbin bilmədiyin temperatur ya da hər hansı bir onurqa beyin mayesi alınması lazım olan bir durum var. Onurqa beyin mayesi alarsan milyonda bir, bəlkə də 100.000-də bir sinirə dənk gələr, gəlməz. Bu risk var, bunu hamımız bilirik. Amma almazsan, meningitin diaqnozunu qoyanmarsan, düzgün müalicəsini verənməzsən, beyninə su toplanır, şikəst qalır. Bu qədər basit. Ya da atıram başqa, sadəcə biz meningit üzərindən mövzu açıldığı üçün söyləyirəm. Bir çox belə xəstəliklər var. İndi onurqa beyindən, o beldən mayenin alınması ilə
poposuna, bayağına ya da bacaktan da buddan vurulan iğnenin de aşağı buddan da iğne vurursan, poposuna da iğne vurursan orada da hep sinire denk gelebilir de. O da zedeleyebilir de sinire. Orada da risk yoktu. Ben ayaktan, bacaktan iğne vurulup daha çox ağırlaşmayla qarşı sinirə denk gəlilən xəstə ilə qarşılaşdım, nəinki belindən su alınıb. Ki, zaten protokollar da bəllidir. Səbəbin bilmədiyin temperaturlarda həkim göstərək görürsə, olunması lazımdır. Bundan qorxmamaq lazımdır. Bəli. Biz Bakı sakinlərindən həm də onu soruşduq ki, Kamil həkimə hansı suallarınız var? İndi gəlin həmin suallarla tanış olaq. Salam Kamil doktor. Sistem açmağın, natrixlor köçürtməyin uşağa faydası var mı? Qızdırmalı olduğu halda. İndi belə bir şey var. Uşaq qusur, ishaldı. Ağızdan zaten ishal olan uşağa şam verə bilmirsən. Qusur, halsızdır, maye itkisi var. Zaten ağızdan da sirop verə bilməyəcəyin üçün, onu qusacağı üçün sistemin içərisində o damardan olan formda temperatur düşürücü ilə birlikdə verə bilərsən. Sistem dediyim şeydə natrixlorun içərisinə qoyasan bunu. Uşaq halsizdir, qusubdur, su itkisi var, təbii ki buna sistem verəsən. Amma yiyən, içən, aktivitəsi yerində olan bir uşağa ya da uşaq daha öncədən başqa bir şeydir. İki dəfə, üç dəfə qızdırması çıxanda su durğa keçiribdir. Yenə bir saata qədər sistem də taxsan bir saatdan öncə, ortalama bir saatda düşəcək temperatur. Amma bu bir saatdan öncə bu su durğa keçirmə də riski var. Həm bir damar yoluna çağırsan, əlimdə olur deyə bir şey olursa, hazır damar yolu olsun, bir saat ondan uğraşmaram. Bu arada da sistemin içərisində verirəm. Verdiyim dərmanın tamamını ala bilər. Bunu eləyə bilərsən, amma yiyən, içən, oynayan, keyfi yerində olan uşağa ekstradan maye açığı bədəndə, maye əksikliyi olmayan, vermə gərəkən bir durum olmayan durumlarda da şərt deyil verilməsi. Yəni bu tamamen həkimin inisiyativinə və xəstənin o zamanki durumuna görə qərar verilmiş bir şeydir. Amma boş natrixlor vermə temperaturu düşürməz. Mexanik olaraq az öncə dedim ki, biraz soğuk olar, bəlkə mexanik olaraq nisbətdə biraz soğuk suyla isti suyu karıştıranda biraz temperatur düşür axı ortalama iki kız suyun qayı. Elə bir şeydir ama istehsal devam edildiği için içində temperatur düşürən yine derman koymadığın sürece temperatur düşmeyecek zaten. Bəli. Sıradaki sualla tanış olaq. Doktor, mən həmişə böyütdüyüm uşaqların boğazlarını Türkiye çare ilə, məsələn, kirasinlə silmişəm, yodla, duzla silmişəm. İndi deyirlər o ziyandır. Siz buna nə deyərdiniz? Əslində bu suala mən cavab verdim az öncə. Bəli, heçcür tövsiyə etmirsiniz. Məsləhət görmürüm. Bəli, sıradakı suala tanış olaq. Sizcə aspirindən uşağın qızdırmasını salanda nəsə bir ziyanı ola bilər? Bəli, bu da çox ən çox önəmli bir mövzudur. Çox önəmli bir. Məsələn, qripal simptomları olan influenza xəstəliyində ya da su çiçəyində sən xəstəyə aspirin verərsən, bəzən qaraciyər yağlanmasına, qaraciyər zədələnməsinə səbəb ola bilər. Ona görə aspirinin istifadəsi bir neçə xəstəliklər var. Reumatoloji xəstəliklərdə bir neçə yerə. Qızdırması almaq üçün aspirini həyatımızdan çıxardaq lütfən. Çünki qaraciyər yağlanmasına səbəb ola bilər. Qaraciyər zədələnməsinə səbəb ola bilər. İnfluenza, bu qrip deyil, bu pindir epidemiyası var. İnfluenza və su çiçəyi ilə birlikdə olmaz. Və burnaxan, askıran, öskürən uşaqda influenza testi yapmadan olmadığını hardan bilərsən. Testlərin də ya bir dəfə test elətdirirsən normal çıxır, təmiz çıxır. İki gün sonra elətdirirsən pozitiv çıxa bilər yəni. Bir dəfə təmiz çıxması da yoxdur anlamına gəlməz. Onun için temperatur üçün aspirini həyatımızdan uşaqlar için söyləyirəm. Mən böyükləri bilmirəm təbii o şey olaraq. Mənim uzmanlıq sahəm deyil. Qızdırma düşürən o bir iki dənə dərman deyirik. İndi efirdə ad verməmək üçün o klasik iki dənə iki tərkibi deyə. O iki tərkib dışında bir şey istifadə edəmirik. Aha. Sıradakı sualla tanış olaq. Uşaqların qızdırması olanda sirki ilə ovmaq olar uşaqlar. Onda uşaqlarda qızdırma düşür ya düşmür? Bəli, sirke də məşhur vasitələrdən. Əslində bunun da cavabını vermişdik şeydən. Yəni sirke də belə deyək də gərək yoxdur. Yəni şey anlamında, yəni qoxu, kəskin qoxu da bəzən bronxo konstruksiyona səbəb ola bilər, axı nadir də olsa. Heç məncə qarışdırmayaq. Bəli, tövsiyə etmirsiniz. Sıradakı sualla tanış olaq. Uşaqlarda, körpə uşaqlarda qızdırma nədən yarana bilər? Yəni ki, nədir səbəb, nə ola bilər əsas olaraq? Əslində bu sualın da cavabını verdiniz. Bəli. Sıradakı sualla tanış olaq. Salam Kamil həkim. Sizə bir sualımız var. Əgər uşaqlarda qızdırma düşmürsə, ona nə etmək lazımdır? Nə məsləhət görərsiniz?
Bəli, bunu qısa olaraq məsələn, qeyd edək. Qızdırma düşmürsə nə etmək lazımdır? Qızdırma düşmürsə, qızdırma düşürən ikinci dərmanı vermək lazımdır. Onu da verdik, düşmədisə əgər. Mən indi ortalama, mən İstanbulda olduğum müddətdə həm asistanlıq dönəmində, həm şey dönəmində bəzən gündə 50-60-70 dənə uşaq görürdük. Bunların çoxu da temperaturla gələn, asqırıb, öskürüb gələn xəstələrdir. Bir, düşmürsə, birinci, sən birinci dərmanı kilosuna uyğun dozda verməmişik deməkdir. Ya da vermişik, qusubdur. Bəli. Atıram ki, mədədə qalmayıb tamam. Hə, birinci dərmanı verdin, düşmədi. İkinci dərmanı yenə 1 saat gözlədin, 1 saat 10 dəqiqə, 20 dəqiqə gözlədin. İkinci dərman, amma bu ikinci dərmanla birinci dərman eyni tərkibli olmaması gərəkir. Bəli. Buna rağmen düşmədi ki, çox nadirən görürsən, o zaman başqa temperaturla gedən şeyləri, sindromları dışlamaq lazım olur ki, bunlara bir pediatr ildə ən fazla belə xəstə ilə, gündə 40 dənə xəstə baxan pediatr ən fazla ildə bir dənə beləsi xəstə ilə, bir dənə körpə ilə uşaqla qarşılaşa. 99.9-u zaten uygun dozda, uygun qaydada verilən düşür. Ama derdimiz temperaturu düşürmekten çok temperaturun səbəbini tapıp muayene eləməkdir. Qızdırmanın səbəbini tapacağım ve temperaturu düşürmek için bir sene necədir? Bəzən bir yoldan gedənmirsən. Hədəfin sadəcə qızdırmanı düşünmək de olur. Hədəfin həm qızdırmanı düşünmək, həm səbəbi tapıb müalicə eləmək. İkisini birlikdə. Bəli. Bu daha dəqiq olar. Onu da qeyd edim ki, Kamil Həkimin sosial media hesabları var. Kamil Həkimin fəaliyyəti ilə onun sosial media hesablarından tanış ola bilərsiniz. Hazırda da ekranda sosial media hesabları görünür. Gəldiyinizə görə təşəkkür edirəm Kamil çox Həkim. Sağ çox sağ olun. Sağ olun. Əziz tamaşaçılar, sizinlə də sağollaşırıq. Sağ olun, sağlıqla qalın.